Uruz Rəhimov 1960-cı ildə Şərur rayonunun Naxta kəndində anadan olub. Üç övlad atasıdır, ali təhsillidir. Azərbaycan Texniki Universitetini bitirib. Bir müddət həmin ali məktəbdə müəllimlik edib. Texnika üzrə fəlsəfə doktoru və professordur. 1992-ci ildə Milli Zadəgan Universitetini təhsil edib və rektoru olub. 1999-cu ildə ailə münaqişəsi zəminində öz iş otağında avtomat silahla 4 nəfəri, həyat yoldaşını, qaynını və 2 bacanağını qətlə yetirib. Məhkəmənin qərarı ilə ömürlük həbs cəzasına məhkum edilib. Bu hadisəni mən sadəcə xatırlamaq istəmirəm. Niyə? Özümü o qədər pis hiss edirəm həmin hadisə yadıma düşəndə. O qədər özümdə... Bəlkəm də ağırlığı günahdan mı görürəm, bəlkəm də məsuliyyətsizlikdən mi, bəlkəm düşüncəsizlikdən mi? Bilirsiniz, biraz o siyasətçilərin sözü olmasa, mən sualdan yaymaq üçün belə cavab vermirəm. Uruz müəllim həyatda çoxlarının həsəd aparacağı uğurlu kariyerə qurmuşdu. O yaratdığı və rəhbəri olduğu ali məktəbi Azərbaycanın adlı-sanlı təhsil ocağına çevirməyə çalışırdı. Həyatının hər anını elmə qurban verən professor Uruz Rəhimov bir səhvin ucbatından ailəsini qurban verəcəyini və ömürlük məhkum olacağını bəlkə də ağlına belə gətirməzdi. El arasında belə bir söz var, onu tək mən işlətmirəm, deyir ki, ağlıma gəlməyən başıma gəldi. Amma mən o barədə düşünməmişəm ki, mən nə vaxtsa həbsə düşə bilərəm, ona görə bir cinayəti... Etdiyim cinayətin bəlkə məsuliyyətini dərk eləməmişəm. Bəlkə də o halda olmamışam. Hər cinayətin öz səbəbləri və bu səbəbləri yaradan amillər olur. Bütün bunlar hadisənin baş verməsinə şərait yaradır. Bu şəraitin yaranmasında Uruz müəllimin rolu və günahı nə qədərdir? Desəm ki, mənim günahım yoxdur, bu olar, burada üzr istəyirəm. Bəzi məhkumlar var 80%, bəlkə 90%-ni, bəlkə də daha çoxu deyəndə deyir ki, məni günahsı tutublar, günahım yoxdur və yaxud da günahım azdır. Ən yaxşı halda deyir ki, günahım azdır. Amma bəlkə o 90%-dən, 99%-dən fərqli olaraq mən əksini düşünürəm. Mənim günahım daha çoxdur bu hadisədə, hər tərəfli çoxdur bu hadisədə. Cinayət, həbsxana və peşmançılıq. Bəzən cinayətkar törətdiyi əməlin peşmançılığını dərhal yaşamır. Hətta məhkəmənin ona verdiyi cəzanı işləyəndə belə. Elədiyi cinayəti miqyasını, ağrısını başa düşmür. Yalnız ağır həbsxana həyatı onlara bəzi mətləbləri başa düşməyə kömək edir. Elə məhkumlara verilən cəza müddəti də onların öz günahlarını başa düşməsinə və islah olunmasına hesablanır. Görəsən, Profesor qəhrəmanımız öz günahını nə vaxt başa düşdü? Onun savadı və elmi titulları günahın tez başa düşülməsinə kömək etdimi? Baxın, valiyam, bu sualda belə hər adamın verdiyi sual da deyil. Buna hər adam da səmimi cavab verə bilməz bu sualı. Doğrudan da. Mən desəm ki, hadisəni... Eləyən günü də başa düşmüşəm bu hadisəni, belə deyək ki, ailəndən sonra başa düşmüşəm, bəlkə mi səmiyyətimi inanmazlar. Bəlkə mi də 50% başa düşmüşəm. Bəlkə mi də o hadisənin yaxınlığında olduğum üçün o qədər hiss eləməmişəm də. Amma uzaqlaşdıqca, yəni bir gün keçəndən sonra daha çox təqsirimi hiss eləmişəm, iki gün keçəndən sonra daha çox, üç gün keçəndən bir il... Getdiysə, daha çox istəyirəm. Bəlkə də bu mənim yaşımla da əlaqədar ola bilər ki, insan deyir, yaşa doğduqca müəyyən qədər çox şey düşünür, baxışı dəyişir, həyata baxışı dəyişir, hadisələrə baxışı dəyişir. Çox güman ki, zaman keçdiysədir bu. Belə daha səmimi cavab versək, zaman keçdiysə daha çox ağırlığını hiss edirəm. O, öldürdüyü adamlarla həmişə mehriban olur. Bəs görəsən, bu mehribansılıq, bu ağır cinayətin baş verməsinə niyə mani olmalı? Mehriban qohumlara baş verəcək bu dəhşətli faciənin qarşısını vaxtında almağa nə mani oldu? Nə qədər mehriban olmuşuq, nə qədər istəkli olmuşuq biz bilmirik. Amma yenə də Allah şeytana lənət eləsin. Hətta qaynımla, mən qaynımla o qədər mehriban olmuşam ki, bir gün qabaq
Bəlkə də o qohumlar baxırlar. Mən deyim ki, mənim üçün qohumlardır onlar. Mənə yad deyirlər ki, o dost deyil ki, deyəsən ki, dostluq buna ayrılır ki. Qohumu Allah Taala verir. Dostu özün seçirsən. Mən qohumu özüm seçməmişəm ki, Allah Taala verir. Yəni onun övladları da bu dəqiqə baxır çox güman ki, qardaş bacısı da baxır, yəni digərləri də biz çox mehriban olmuşuq onunla ailədə. Amma bu hadisənin nədən qaynaqlandığını yenə deyirəm. Bəlkə də bir səbəb varsa da, o pseudo səbəb demək olar ona, bir yalancı səbəb olub bu hadisənin bu səviyyə cavab çatmasına, bu dərəcədə qatılaşmasına. Biz çox mehriban olmuş hamısı ilə. Həyat yoldaşı ondan ayrılmaq istəyib. Elə hər şey buradan başlayıb. İş o yerə çatıb ki, bütün qohumlar da onu bu fikrindən daşındıra bilməyib. Yəqin ki, həyat yoldaşının oruc müəllimdən ayrılmaq istəməsinin səbəbləri də olub. Dörd nəfərin öz həyatını itirməsi ilə nəticələnən bu cinayətdə bu səbəblərin nə qədər subyektiv yaxud obyektiv olduğunu qəhrəmanımız indiyə kimi anlaya bilmir. Mən ayrılmaq istəmirdim. İnsan öz həyat yoldaşından nə üçün ayrılar? Bir həyat yoldaşı insana qarşı bir pislik eləyər. Bilirsəm, ya bir yolu düzgün olmaz, deyək ki, yolu düzgün deyil, ondan ayrılıram. Ya sənə cavab qaytarar, ya ağır söz deyər, ya sən deyək ki, yeməyi hazırlamaz, paltarı uymaz və s. Bir hadisə zəmin olar ki, mübahisənin yaranmasına ki, ayrılmağa da. Mən bundan heç birini o dediyim kimi qarşılıqlı görmürəm də, onun əksini görürəm. Mən niyə ayrılmalıyım onda həyat yoldaşımla? Və sual sıxır da. Yəni, mənim